Sentyabr üçündə İran İslam Respublikasının paytaxtı Tehran şəhərində Asiya və Sakit Okean ölkələri informasiya agentlikləri təşkilatının icraiyyə komitəsinin 43-cü iclasının rəsmi açılış mərasimi keçirilib. İclasda İranın İrna Dövlət Agentliyinin baş direktoru Seyid Ziya Haşimi, bu ölkənin mədəniyyət və İslami irşad naziri Abbas Salehi, Azərbaycan İdarə Heyətinin sədri Oananın prezidenti Aslan Aslanov və Bolqarıstanın BTA agentliyinin baş direktoru 2019-2022-ci illərdə Dünya Xəbər Agentlikləri Konqresinə sədrlik edəcək Maksim Minçev çıxış etdilər. Sonra icraiyyə komitəsinin sessiyası işə başladı. Qurumun baş katibi Vüqar Seyidovun moderatorluğu ilə keçən işçi iclasda Azərbaycan tərəfindən OANA-nın işinin təkmilləşdirilməsi istiqamətində irəli sürülən təkliflər müzakirə edildi. Müzakirələr zamanı bir sıra agentliklər bu təkliflərin OANA-nın işinin səmərəliliyini artıracağına əminliklərini bildirdilər, onların qəbul olunmasına razılıqlarını ifadə etdilər. Yonhap agentliyinin beynəlxalq əlaqələr departamentinin direktoru xanım Kim Jinhung iclasda çıxış edərək OANA-nın baş assambleyasının 2019-cu il noyabrın 6-dan 9-una dək Seul şəhərində keçirilməsi üçün ciddi hazırlıq işlərinin aparılacağını dedi. Tədbirdə həmçinin İranın İrna agentliyinin 2022-ci ildə OANA-ya prezidentliyi məsələsi də müzakirə olundu. Bu təşəbbüs icraiyyə komitəsinin üzvləri tərəfindən qəbul olundu və səsə qoyulması üçün OANA-nın baş assambleyasına təqdim ediləcəyi bildirildi. Bundan agentliyinin baş direktoru Nguyen Duc Loi çıxış edərək dedi ki, Vyetnam hökuməti OANA icraiyyə komitəsinin 2019-cu il aprelin 18-dən 21-nə dək Hanoyda keçirilməsini təklif edir. Həmçinin Monqolistanın Montsami Milli Xəbər Agentliyinin OANA icraiyyə komitəsinə 2020-ci ildə ev sahibliyi etmək istədiyi Türkiyənin Anadolu agentliyinin də belə tədbirin keçirilməsində maraqlı olduğu bildirildi. Aygün Həsənova, Rabil Kətanov, Əfqan Poladlı, Azərtaş, Tehran.